Bismillahirrahmanirrahim. Ve bihi nesta'in innehu hayru nasirin ve muhin. Ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin. Ve lanetullah ala adaihim ecma'in minel an. İlâ liqâi yevmiddin nehmeduhu ve nesta'inuh. Rabbi şrahli sadri ve yessirli emri. Vehlul uqdeten min lisani yefkahu kavli. Sadaqallahul aliyyul azim. Allah Teala ibadət, itaətimizi qəbul eləsin inşallah. Günahlarımızı bağışlasın. Bizi bəyəndiyi bəndələrdən qərar versin. Dünya və axirət. Peyğəmbər və əhl-i beytinin ziyarət və şifaətini nəsib eləsin inşallah. Xəstələrimizə şifa versin. Çətinlikdə olanlarımıza kömək olsun inşallah. Allah Teala bizi dinimizdə sabit qədəm eləsin. Allah Teala dualarımızı qəbul eləsin, günahlarımızı bağışlasın. Aqibətimizi xətm və xeyr eləsin inşallah. Ağa İmam Zamanın zuhurunda təcil eləsin. Bizi də ağanı tanıyıb, ona kömək olub. Onun qarşısında şəhid olanlardan qərar versin inşallah. Söhbətimiz Nəhcül Bəlağənin 26-cı xütbəsinin bir hissəsində idi. Keçən dəfə dedik ki, Həzrət axırıncı sözümüz bu oldu ki, Fəla zəfirət yədül mübayi'i və xəziyyət əmanətül mübta. Bu, Allahın dininin əleyhinə, Allahın hüccətinin əleyhinə bağlanan, sıxılan bu əllər heç vaxt müvəffəq olmasın, qalib olmasın və bu alveri eləyənlərin də sərmayəsi nədir? Rüsvayçılıqla sonlanacaq və xəziyyət əmanətül mübta. Həmin Allahın dininin üzərində, haqqın üzərində alver eləyənlər də axırı alverləri rüsvayçılıqla qutaracaq. Həm dünya rüsvayçılığı və həm də axirət rüsvayçılığı ki, vələhum xizyun əzim. Allah Teala Quran-ı Kərimdə deyir ki, qiyamətdə onlar üçün böyük rüsvayçılığı var. Quran-ı Kərimdə də dedik, Bəqərə surəsinin 16-cı ayəsində Ülaikəl-ləzinə iştərəu zəlalətə bil-hüda fəmə rəbihət ticarətuhum. O adamlar ki, hidayəti zəlalətə satırlar, hidayəti verirlər, zəlaləti alırlar. Allah Teala buyurur ki, fəmə rəbihət ticarətuhum. Onların ticarətləri qazanmayacaq. Çünki hidayəti verib, zəlaləti alan, yəni behişti verib, cəhənnəmə alır. Axirəti verib, dünyanı alır. Həzrət Rəsulullah buyurur ki, insanların belə pisləri var, pislərinin də içərisində çox pisləri də var. Məsələn, birinin ola bilər pisliyi, məsələn, 10 kilodur, birinci 100 kilodur. Həzrət deyir, şərrün nas mən ba'a axirətə bir dünya. İnsanların pisi o adamdır ki, axirətini satır dünyasına görə. Və şərrün min mən ba'a axirətə bir dünya qeyri. Ondan da şərrisi, ondan da pisi öz axirətin başqasının dünyasına satır. Özü sabah gedəcək cəhənnəmə. Amma eləyə bilərdi, getməsin. Kimin hesabına gedir cəhənnəmə? Bir başqasının dünyasının hesabı. O, onun dünyasına qulluq eləyib, dünyasına xidmət eləyib, onun dünyasını abad eləyib, dünyasında onun üçün rahatçılıqlar yaradıb, öz axirətin satıb onun hesabına. Kim dünya istəyir, qoy öz axirətin satsın da, sən öz axirəti niyə onun dünyasına satırsan? Ya məsələn, başqa ayədə deyir ki, Ülaikəl-ləzinə iştərəvül həyatə dünya bil-axirə. Onlar ki, deməli, axirəti satıb dünyanı alıblar. Allah Teala onlar üçün 2 dənə cəza növü deyir. 2 dənə şey deyir onlara. Biri deyir ki, fəla yuxəffəfə anhumul əzab. Əvvələn, onların əzabları heç vaxt yüngülləməyəcək. Çünki bayaqki ayədə dedi ki, fəmə rəbihət ticarətuhum. Ticarətləri onların qazanmayacaq.
ticarətdə ziyan eləyəcəklər. Bu ayədə deyir ki, bunlardan əzab yüngülləşməyəcək. Bir, və lahum yunsərun. O ki, ayədə deyir, fəma rəbihət ticarətuhum, onların ticarəti qazanmadı. Adam ticarətdən batırsa, qazana bilməsə, başqa şeylərlə günün keçirdər, ondan sonra düzənin düzəldər, bir çıxış yolu tapar özü üçün. Ticarətdə də ziyan edir. Onlar hidayəti zəlalətə satmışdılar. Ola bilər bir gün qaydalar, düşələr yoluna, ondan sonra zəlalətdən uzaqlaşarlar, ondan sonra hidayətə tərəf gələrlər, Allah tövbələrini qəbul eləyər. Ona görə onların barəsində təkcə ticarətlərinin qazanmamağını vurğulayır. Amma bu ayədəki deyir, Əl-ləzinə ulaikəl-ləzinə iştərəvul həyatə dünya bil-axirə, onlar ki, dünya həyatını alıblar axirətin müqabilində. Yəni, bizim bazar dilinin desək, axirəti satıblar, dünyanı alıblar. Tabi bunlar axırıncı mərhələni deyiləyiblər. Tək ticarətdə ziyan deyir, axırıncı mərhələni. Tam şəkildə axirəti satıblar, dünyanı alıblar. Allah Teala deyir ki, bunların işi çətindir. La yuxəffəfə anhumul əzab. Əvvələn bunlardan əzab heç vaxt yüngülləşməyəcək. Təxfif yüngülləşməyə mənasınadır. Əzabları ilə əzabun əzim, əzabun əlim, o cür əzab-ül hun, məsələn, dərdli, ondan sonra belə indirici əzab, şiddətli əzab, qorxulu əzab, kulləmə nəzzət cüluduhum bəddəlnə cüludən axar. Allah Teala deyir ki, hər zaman ki, bunların dərilərin cəhənnəm yandırdı, bəziləri deyir ki, məsələn, yanacaq, qutaracaq, yox. Quranın ayəsi deyir ki, ölüm təmənnası eləyəcəklər cəhənnəm əhli, ölməyəcəklər. Yaxşı. Bəziləri deyirlər ki, yandıq, qutardıq. Allah Teala Quranda deyir ki, yanıb qutarmırsınız. Kulləmə nəzzət, hər vaxt ki, dəriləriniz yandı, bəddəlnə cüludən axar, başqa dəri çəkəcək, təzədən başlayacaqsınız yanmağa. Yaxşı, fəla yuxəffəfə anhumul əzab. Əzab onlardan götürülməyəcək. Yaxşı, adam məsələn, əli dəyir, ayağı dəyir bir yerə, əzilir, möhkəm əzilir. Elə əzilir ki, məsələn, ağrıdan qışqırır. Ha yavaş-yavaş, görsən o ağrı çəkilir, gedir. Ya neçə dəqiqəyə, ya neçə saata, ya neçə günə. Bu yavaş-yavaş azalır, yüngülləşir. Soruşursan necə, deyir, yavaş-yavaş deyəməsən, ayağımı yerə qoya bilirəm. Amma cəhənnəmdə bu şey yoxdur. Yəni, onlar ki, axirəti satıblar, dünyanı alıblar, dünyada haqq yeyiblər, haqq körrəyiblər, zülm eləyiblər, ondan sonra günah eləyiblər, insanların başına müsibətlər gətiriblər. Maddi, mənəvi baxımdan Allah Teala deyir ki, la yuxəffəfə anhumul əzab. Onlardan əzab heç vaxt yüngülləşməyəcək. Və lahum yunsərun. Adam cəhənnəmə də düşsə, cəhənnəmdə ona bir köməkçi ola bilər. Yəni, bir dəstənin barəsində deyilir ki, hum fiyhə xalidun. Bu dəstə cəhənnəmdə nədirlər? Əbədidirlər. Amma başqa insanlar ki var, az günah eləyərlər, günahları məsələn, o dərəcədə olmaz, zülm dərəcəsində olmaz, şirk dərəcəsində olmaz. Onların bəzi günahları dünyadakı tövbələrinin vasitəsilə həb bağışlanlar. Bəzi günahları, məsələn, görsən, can verməyi çətin olar, ondan sonra qəbirdə sorğu-sualı çətin olar. Ta qiyamətə qədər bərzəx aləmində bəzi ruhani formada cəzalar çəkər, qiyamətə qədər qutarar günahları, gedər behişdə. Bəzi adamların amma qutarmaz günahları bir həddə qalar. Onlar gedərlər cəhənnəmə, sonra o cəzanı çəkəndən sonra nə olar? Onlar cəhənnəmdən azad olarlar, çıxarlar, gələrlər behişdə. Və bunların oradan cəhənnəmdən çıxması üçün, cəhənnəmə getməməsi üçün Allahın bəzi işləri olar. Məsələn, Allah özü məsələn, bunlara lütfündən məsələn şamil eləyər, aid eləyər. Onlar ya Allahın o yanında hörməti olan,
Ondan sonra o indəllah abırlı olan adamların vasitəçiliyi ilə, şəfaəti ilə nə olar? Onların məsələn ya cəhənnəmə getməyinin qarşısı alınır, ya cəhənnəmdən çıxar. Məsələn, bəzi dəstələrin arasında və ma yəkun ləhum həmimun. Onların heç bir himayətçisi olmaz. Amma bir dəstənin himayətçisi olar ki, məsələn, cəhənnəmdən də çıxıb gələ bilər, ya da ki, ən azı və məsələn, onun o günahının müqabilində çəkdiyi cəzadan sonra gələr. Amma bir dəstə ki, məsələn, şirk eləyiblər, zülm eləyiblər, bəzən Allah bəndə haqqını qarışdırıblar bir-birinə, çox böyük ziyanlar, fəsadlar vurublar. Allah Teala buyurur ki, və lahum yunsarun, onlara heç kömək də olunmayacaq. Yəni, gözləməsinlər kimsə onlara nə edəcək, kömək olacaq. Yaxşı. Sonra Həzrət buyurur ki, həmin bu mövzumuzda ki, Həzrət öz ətrafın çağırırdı, müharibəyə hazırlaşırdı. O, Şamdan gələn fəsadların müqabilində. Həzrət buyurdu ki, fəxuzu lil hərbi ohbətəha. Özünü hazır edin müharibə üçün, döyüşə hazır olun. Və əiddu ləhə uddətəha. Dəm dəstgahlarınızın hamısı, nəyiz var əlinizdə? Atuz, miniyüz, silahuz, qılıncuz, oxuz, hamısını hazır edin. Nədir? O müharibə üçün. Fəqət şəbbə ləzaha. Müharibənin odu zəbanə çəkir də belə, nədir? Və əla sənaha, şölələri yüksəlib, ucalıb. Yaxşı, şölələri yüksəlib, ucalıb, özünü neyin, döyüş üçün hazır edin. Yaxşı, bu döyüş ki, sizin həmin dediyimiz o cəhənnəm əhli ki, la yuxəffəfu ənhumul əzab və lahum yunsərun ayə deyir də, nə onların əzabı azalmayacaq, nə də onlara heç kimin tərəfindən nədir, kömək olunmayacaq, özünüzü sırrınızı onlardan ayırın. Dünyanı ahirəti dünyaya satmaq alverinə getmir. Onsuz bu ömür bir gün qutaracaq. Ya indi belə, ya belə. Amma bir var, məsələn, valideyn gəlib uşağı evdə günah üstündə tuta, məsələn, yaxşı, müəllim gələ, məsələn, uşağı sinifdə şuluq eləyən vəziyyətdə görə, komandir gələ, məsələn, əskəri, məsələn, də o postundan qaçmış ya, oranı tərk eləmiş vəziyyətdə görə. Bir də var, amma əks tərəf, hamısı müsbət formada. Valideyn gəlir, məsələn, görür uşağı, elə evdə nə ilə məşğul olmalıdır, onunla məşğul olur. Müəllim gəlir, görür ki, məsələn, uşağı məktəbdə dərsini hazırlayır. Komandir gəlir, görür ki, məsələn, zabit gəlir, görür ki, əskər elə postundadır. Yaxşı, bu tam ayrı haldır, ayrı vəziyyət. Sən Həzrət Rəsulullah Əbazərə vəsiyyətlərində deyir ki, Əbazər ehtiyatlı ol, müğiyyət ol, gözdə, diqqət elə, qəflət eləmə. Niyə? Ma tədri məsmukə qədən. Sabah sənin adın nədir? Bilmirsən. Yəni, bir gün sən Əbazərsən, müsəlmansan, möminsən, Allahın dinindəsən, namaz qılırsan, oruç tutursan, şeytan güclü, nəfs güclü, sabah nədir? Bilmirsən. O qədər insanlar sübh namazını qılıblar, gün ortaya namazına qədər haqq yeyiblər, haqq dağıdıblar, kafir olublar, zalim olublar. Yaxşı, məsələn, müsbətinə misal vursaq, Fironun sahirləri sübh yerdən duranda Firona Allah deyirdilər. Firona deyirdilər ki, sən əntə Rəbbənələ Allah, sən bizim uca Allahımızsan. Sübh namazında, səhər-səhər, gün çıxan vaxt, yerdən qalxanda, yuxudan duranda Fironu Allah bilirdilər. Biraz keçdi, Həzrəti Musaya iman gətirdilər, tək Allahı qəbul elədilər, Fironu inkar elədilər, rədd elədilər. Biraz da üstündən keçdi, yəni günorta namazına çatana qədər bunlar şəhid idilər. Baxın,
Dünən adları nə idi, yatanda adları nə idi, duranda adları nə idi, ondan sonra hansı, necə deyərlər, şərəfli adlara layiq oldular. Ona görə insan bilmir bir saatdan sonra adım nədir və şeytan məndən nə edəcək, nəfsim məndən nə edəcək, məni nəyə vadar edəcək. Ona görə Həzrət ki deyir, orada mövzusu döyüşə hazır olun, hərbə hazır olun, nəyiz var əlinizdə götürün hazır deyənin. Çünki müharibənin alovu şiddətlənib, şölələnib, alov qalxıb göyə. Bu kiçik cihada aid idi. Hamı bilir onu, o mövzunu ki, Həzrət Rəsulullah müharibədən qayıdandan sonra dedi ki, eşq olsun cihad əhlinə, amma bu kiçik cihad idi. Soruşdular, ya Rəsulullah, bəs böyük cihad nədir? Dedi ki, nəfsinlə cihad eləmək, nəfsinlə mübarizə eləmək, şeytanı yolun bağlamaq, şeytanı qəlbdən qovmaq. O qəlbi, müminin qəlbi hərəmullahdır, Allahın hərəmidir. Ora şeytanı bıraxsa, vay oldu onun belə də halına. Ora bir də hərəmullah ola bilməz, napak oldu ora. Məsələn, tarixdə var, məsələn, mənə rast gələn Həzrəti İdris Peyğəmbərin vaxtına qədər mələklər göydən gəlirdilər, yer üzündə insanlarla dostluq edirdilər. Arada bir gəlirdilər, dəyirdilər, yoxlayırdılar. Nə vaxt onların ürəyini istədi, nə vaxt onları istədi. Amma onda yer pak idi, yer üzü pak idi. Təbiidir ki, Allah Teala ki, Həzrəti Adəmə demişdi ki, uskun əntə və zəvcükəl cənnə, özün və xanımın behişdə sakin ol, o yer üzü idi. Behişdə mümkündür də bu cəhətdən Allah Teala ona deyirdi ki, yəni pakdır ora yer üzü. Hələ günah olunmayıb məsələn. Həzrəti İdrisin dövrünə qədər, amma elə ki, Həzrəti İdrisin deyirlər ki, zamanından bütpərəstdir. İnsanlar biraz harınladı, rifahları yaxşılaşdı. Hətta bəzi mənbələrdə var, 2 mərtəbə evlər tikirdilər. Ondan sonra cəmaət başladı eləməyə, şeytanın vəsvəsəsi ilə Allaha şərik qərar verməyə, müşrik olmağa. Yer üzü çirkləndi. Ondan sonra mələklər çəkildilər. Həm insanlıq çirkləndi, həm yer üzü çirkləndi. Mələklər də nə gəlib yer üzündə gəzmədilər, nə də insanlarla dostluq eləmədilər. İlla ki, o məmur mələklər ki var, onlar Allah tərəfindən gəlib getməyə məmurdular ki, gəlib getdilər, vəhiy gətirən filan bu cürə. Baxın, necə yer üzü çirkləndi, mələklər çəkildi göyə. İnsan qəlbi ki, o hərəmullahdır, o da çirklənəndə nə olur? Paklığını itirəndə da ora bir də hərəmullah ola bilmir. Hərəmullah ola bilmir. Orada o qəlbdə Allah sığışmır. Evdə it olsa, evin içində, otaqda, həyətdə yox, otaqda. Orada qılınan namaz, hədis deyir ki, məqbul deyir, qəbul olunmaz. Yəni, fiqhi baxımdan qəbul daha problemi yoxdur. Amma o savabı gəlməz onun. Niyə üçün? Mələk gəlib, götürüb onu aparmalıdır. Tək namaz yox, elə başqa xeyrat, həsənat nə olursa olsun. Qalar orada, çıxmaz o evdən. Niyə üçün o evdə it varsa, ora mələk gəlməz. Yaxşı, indi bir evdə it ola, mələk gəlməyə, bir dənə qəlbdə şeytan ora hərəmullah ola bilər, yox, hərəmullah ola bilməz. Ona görə ki, Həzrət Əli Aleyhisselamın bu sözü bir cəhətdən Şam əhli ilə, Şam hakimi ilə cihada aiddir. Bir tərəfdən də həqiqi o böyük cihada aiddir ki, daim şeytan sizin qəlblərinizdə o fəsadı alovlandırır, günahı sizin gözünüzdə zinətləndirir. Rivayətlərdə də var ki, insan o günahı eləyəndə, o günah əslində onun nəzərində belə yaxşı bir formada canlanır. Ondan sonra o günahı eləyir. Dadlı olur günah, gözəl olur günah. Məsələn də onun xoşuna gələn olur. Onu şeytanla insanın nəfsi köməkləşib, rəyləyib, kraskalayıb, düzəldib insanın gözünə göstərirlər. Ki, məsələn, qafil olan insan bir də onda baxır, gör ki, o deyirmiş. Yaxşı,
Biri gedir məsələn maşın almağa, bacaran olsa baxır, bilir ki, bu maşının rəngi, vəziyyəti nədir? Qıraqdan baxır. Amma məsələn, həmin adam bir balaca qəflət eləsə, onda başa düşəcək, görəcək ki, məsələn, çürük maşının üzün bəzi veriblər ona və bütün alverlərdə də elə belə. İnsan dünya alver yeridir ki, yəni qoymayasan axirət dünyaya satılsın. Dünya qazanc yeridir. Zərrə qədər insan yoldan çıxdı, yol çox sürüşkəndir. Sürüşdü, o yığışdıra bilmir da özünü. Çünki şeytan güclüdür. Şeytan elə ki, adamın ayağı sürüşdü, sonra da onu qoşquya qoşur, çəkir dalıcı. O da bir qəflətlə əmələ gələ bilir. Həzrət deyir, özünüzü hazırlayın, qəflət eləməyin. Vəstəşşuru səbrə. Səbri özünüzə şuar qərar verin. Səbri özünüzə şuar qərar verin. Şuarı səbr olsun. Çünki fəinnəhu ədğa ilən nəsr. Səbr hər şeydən daha çox insanı qələbiyə aparır, qələbiyə yönləndirir, qələbiyə çağırır. Səbr və təvassav bil haqq və təvassav bil səbr. Məsələn, Quranda ayədir, Əsr surəsində. Səbrə, namaza səbr eləyərlər, oruca səbr eləyərlər, haqqa səbr eləyərlər. Yaxşı, həqiqətə səbr eləyərlər. Çətinliyi olur biraz. Yayda oruç tutmağın, məsələn, susuzluq çətinliyi olur. Yəni, qışda oruç tutmağın üşütməz çətinliyi olur. İndi, məsələn, hal-hazırda gecənin elə yarısından biraz sonra az qalır sübh namazı ola da. Məsələn, təqribən 4-ə işləmiş yatdı da belə, təqribən elə deyir. O vaxt yuxudan ayılmaq, məsələn də biraz ayılmaq lazımdır, dözmək lazımdır. Xüsusən də gec yatan adamlar üçün. Durmaq və onu məsələn, onun qış günündə sübh namazı olur 7-nin yarısında, indi olur amma 4-ün yarısında. Məsələn, o vaxt durub namaz qılmaq özü biraz da artıq fəzilətdir. Durmağı da, oyanmağı da çətindir. Xüsusən dediyim kimi, gec yatan adam. İndi gec yatan adam əgər halal ruzu dalınca idisə, məsələn, bir Allah bəyənən işin dalınca idisə, məsələn, gənə o biraz yubatsa, onu bu bir tərəfdən başa-baş eləmək olar. Amma adam sən də oturub çayxanada elə səhərə qədər çay içir, nə bilim, oturub seriala baxıb, oturub, nə bilim, onun qeybətini eləyib, belə də. Sübh namazı da ya vaxtında qılınmayıb, ya vaxtında qəzaya gedib, onun biraz məsələsi çətindir. Onun işi nətər alındıraq, nətər düzəldir. Sən yalvaraq Allaha ki, Allah, bunun günahını bağışla. Məsələn, belə bir bizdən Allah Teala Cənab Cəbrəli göndərdi ki, ged onlardan soruş, nətər bu, məsələn, adın nə qoyaq? Cənab Cəbrəli də gəlir bizdən soruşur. Nə deyək? Bu nöşk verim namazın qəza. İndiyək ki, məsələn, gecə yarısına qədər oturub belə boş-boş söhbət eləyib. Ya mənasız, məsələn, elə iqra oynayıb, nə bilim, telefona baxıb, nə bilim, seriala baxıb. Adam utanmaz, məsələn, Cənab Cəbrəliyə deyək ki, sən Allah bitər elə bunun bağışlasında da bir dənə səhv eləyib. Adam bunu səhv eləyib bir dəfə, 2 dəfə, 3 dəfə, illərlə bunun işi gücü budur. Bunun xahişini eləmək olmaz axı. Yaxşı. Ona görə Həzrət deyir ki, vəstəşşuru səbrə fəinnə ədə ilənəs, səbri özünüzə şuar verin, ibadətə səbr eləmək, itaətə səbr eləmək, aclığa dözmək, susuzluğa dözmək, əslən qeybətdən özünü saxlamaq. Ayətullah Behzətdən soruşurlar, soruşmurlara daha doğrusu deyirlər ki, filan kəs kəramət əhlidir. Niyədir, məsələn, belə yerdən 1 metrə yuxarı ilə yeriyir. Firon nəyə kəramətdir? Milçək də uçur, gör yerdən nə qədər, quş gör hardan uçur. Deyirlər, bir nəfər də var, suyun üstü ilə yeriyir. O da kəramət əhlidir. Deyir, yox, deyir. Niyədir? Balıq suyun altı ilə gedir. Onda gərək balıq da kəramət əhli olsun. Nə deyirlər, bu bir cavab verir. Nə deyirlər, bir cavab verir. Axırda deyirlər ki, sənin nəzərində kəramət əhli nədir?
Mənim nəzər kimdir? Mənim nəzərimdə kəramət əhli odur ki, səhər yuxudan durub, axşam başını yerə qoyana qədər qeybət eləməsin. Əsl kəramət əhli odur. Yalan danışmasın, böhtan atmasın, naməhrəmə baxmasın, haram yeməsin, başqasının haqqını tapdalamasın. Ümumi şəkildə əhl-i kəramət odur, möcüzə sahibi adamdır ki, günü boyu axşama qədər neynəməyib, günah eləməyib, Allahın əmrindən çıxmayıb. Kəramət əhli odur, zirəng oğlan odur, qəhrəman odur. Qəhrəman odur. Məsələn, o cür övladın atası fəxr edə bilər, mənim belə övladım var. Elə bir atanın övladı fəxr edə bilər ki, mənim belə məsələn atam var. Adam şeytana heç vaxt ləbbeyk deməyib. Yaxşı? Dözüb o şeylərə. Günah eləməməyə dözmək özü bir dənə də belə qəhrəmanlıq. Əlbəttə, Əleyhisselam deyir ki, günah eləməmək tövbə eləməkdən asaddır. Adam günah eləməsə çox asandır. Amma günah eləyəndən sonra tövbənin qəbulundan ötürü hələ biz o şəraitə düşəcəyik, hələ o günahdan çəkinəcəyik. O ümumiyyətlə elədiyimiz işi hələ günah olmağın boynumuza alacaq, ondan sonra nə bilim, nə. Sonra bir vaxt gələcək ki, başa düşəcək, həqiqətən biz günah eləmişik, başlayacaq tövbə eləməyə, ondan sonra tövbənin də qəbulundan ötürü şərtlər var. Ki, o şərt olsun, bu şərt olsun, ta tövbə gedib yerinə çatsın. İndi Allah inşallah ondan sonra qəbul eləyər. Gör bir dənə günahdan bağışdır, tövbəsindən ötürü, günahın bağışlanmasından ötürü nə qədər zəhmət, əziyyət, əzab var. Yaxşı? Amma məsələn, günahı eləməməyə nə qədər əziyyət çəkir adam. Eləmir də. Adam acından ölür, desin çörək yiyib, kəlmə deyir, yemirəm, yemir, elə ac qoyur, başını yatır. Yəni, günah eləməmək ac qarnına yatmaqdan da çətindir. Yaxşı. Həqiqətən, məncə çətin deyil günah eləməmək, ac qarnına yatmaq. Ac qarnına yatanda adam mədəsi ağrıyır, yuxusu gəlmir, ondan sonra nə bilim, nə, saatlarla yata bilmir. Günah eləmir. Görür, qeybət elədilər, durur, çıxır, gedir o ana. Yaxşı. Yaxşı. Ona görə Əleyhisselam deyir ki, özünüzü hazır edin bu mövzulara. Yaxşı. Özünüzü hazır edin. Fəma məta'ul həyatı dünya fil axirə illa qəlil. Allah Teala Quran-ı Kərimdə buyur ki, Tövbə surəsinin 38-ci ayəsində. Deyir, dünyanın bu mətası var, dünyanın bu biz istifadə elədiyimiz hissəsinin hamısı, üstündə bir nəyi var hamısı, deyir, bu ahirətin müqabilində çox azdır. Və ma məta'u həyatı dünya fil axirə illa qalil. Çox azdır. Siz bilmirsiniz ki, dünyada məsələn də bir qarın haram yeməyə görə, bir tiki haram yeməyə görə ahirətdə nələr itirirsiniz. Bilmirsiniz, məsələn, bilmirik ki, bir kəlmə yalan danışmaqla ahirətimizdən nə qədər itir. Və bu yandan da bu bir tikə, məsələn, haram yemək bizə nə verdi? Adam günlərlə ac qalır, heç nə olmur. İndi o bir tikəni yeməsin, o bir şübhəli şeyi yeməsin. Hələ bu yemək içməyə qoyaq bu yana, keçək bu boya, baxmasın. Bu şeyə ki, baxmamalıdır, baxmasın. Nə çətinliyi var, başı sal aşağı gət. Yaxşı. Qabağdan naməhrəm gəlir, başı salmırsan aşağı. Amma acığın gələn bir dənə adam gəlsə, başı da salırsan aşağı, hələ küçədən də dönüb o biri küçə ilə gedirsən, elə bil ki, o da odur da. Məsələn, sən küçə ilə gedirsən, görürsən bir dənə, məsələn, yırtıcı canavar var orada. Neyin etsin? Ya hasarın üstə tullanıb o qonşunun ətinə düşəcəksən, ya sən qayıdıb o bir üstə ilə gedəcəksən. Amma o canavardan da təhlükəli. Sabah o cəhənnəmin əjdahası, əqrəbi, ilanı, nə bilim, o əzab verici şey düz səndən üzbəüz gəlir. Başı salı aşağı keçə bilmirsən. Yaxşı. İndi o
cəhənnəmdən qurtarmaq asandır. Ya burada bir dənə gözü yumub keçmək nə böyük şeydir. Başı sal aşağı keç. Günahın özündə zahiri bir dadı var. İnsan o günahın eləməklə onda bir dadı bilir, eləyir. Amma insan bir dəfə yoxlasın, o günahı dadan anda onu tərk eləsin, keçsin, görsün hansı dadlıdır. Hansı çox insanın ruhuna xoş, belə də bir təsir qoyur. Zövqündə xoş təsir qoyur. Günahı eləmək ya günahı eləməmək. Bir yoxlasın insan onu. Yaxşı. Fəstəğfiru vəs-səbrə vəstəşuru vəs-səbrə fəinnahu əd'a ilən nəsr. Yaxşı. Səbri özdən enin, şuar edin, səbri öz üçün enin, əsas götürün və səbrlə hərəkət edin. Günahlardan çəkinməyə səbr edin. Ondan sonra ibadət itaətin çətinliyinə səbr edin. İbadət itaətin yavaş-yavaş öyrəşdirin özünüzü. Elə bil dadın bilməyə. Adam məsələn dadı bilmir, özü bir dənə xəstəlikdir. Qoxu bilmir, yəni iyi bilməmək özü çox pis xəstəliklərdən biridir. Yaxşı, bizim elə bil o cismani o xəstəliyimiz yoxdur, amma ruhani o xəstəliyimiz var. Sən ibadətin dadını bilmirik, ibadətin o ətrini hiss eləyə bilmirik. Özümüzü öyrəşdirək ki, ibadətin ətrini hiss eləməyə, ibadətin dadını bilməyə. İmam Səccad əleyhissalam deyir ki, Allah hər kəs ibadət eləsə, onun dadını bilməsə, hər kəs ibadət eləyə, onun dadını bilməyə, Allah ondan böyük bəla göndərməz onu. Onun elə ən böyük bəlası vardı. Yaxşı. Harun Rəşid dedi ki, mən bura gələndən görürsünüz, əkin yerində, biçin yerində, hər şey yerində. Bir nəfərə dedi. Bəlayət da gəlmir. Bir nəfər də ona dedi ki, sən varsan da, səndən də böyük bəla. Elədir. Allah iki bəlanı birdən göndərməz ki, bir nəfərin üstünə. Yaxşı. İndi o elə ibadət dadı bilməmək, ibadət ləzzəti bilməmək insan üçün ən böyük nədir? Bəladır. Ona görə insan yavaş-yavaş özünü öyrəşdirsin. Sən adama bir yeməyi verirsən, yiyir belə, nə bilim. Amma yavaş-yavaş görərsən bir vaxt o yeməyi öyrənər də ondan başqa heç nə yox. Biz elə bir elə namazı məsələn qıldıq, qutardıq da, boynundan götürülsün də yaxşı. Bu meydə namazı qılırıq, quslun veririk, hənut eləyirik, kəfənə bükürük, namazın qılırıq, aparıb qoyub qəbrə üst dəfn eləyirik, çıxıb gəlirik. Bu dünyadan getdi, biz bundan əl çəkdik. Biz axı ölü deyirik, biz sübü qıldıq, elə qutardı. Zöhrü qıldıq, məsələn qutardı. Bizi qəbrə qoymadılar, biz buradıq. İndi sabah da zöhr olacaq. Sabahki zöhrlə bugünkü zöhr biraz gərək fərqli olsun. O şeylərə özümüzü öyrəşdirməsək olmayacaq, alınmayacaq. Əli əleyhissalam ki deyir, bugünüzlə dünəniz bərabər olsa ziyankarsınız. Bugünüz dünənizdən əslik olsa bədbəxtsiniz. Bəs yolu nədir? Yolu odur ki, hər günümüz dünənimizdən xeyirli olmalıdır. Hər günümüz dünənimizdən xeyirli olmalıdır. Bazar əhli, alverçi, ziyana tək ziyan demirlər. Elə başa-baş çıxmağa da ziyan deyirlər. Dünənki ilə bugünkünün bərabərliyinə də ziyan deyir. Və xeyir nə deyirlər? Xeyir hər gün üstünə gələnə xeyir gəlir, deyir. Mənəvi mövzularda da bu cürədir. Allah inşallah kömək olsun hamımıza, tövfiq versin. Allah bizə ibadət itaətin dadını datdırsın inşallah. İbadət itaətimizi qəbul eləsin, dünya və axirətimizi abad eləsin. Allah dinimizdə sabit qədəm eləsin inşallah. Bizi həqiqi ibadət əhlindən qərar versin, günahlarımızı bağışlasın. Kimin nə çətinlikləri var inşallah. Allah Muhammed Muhammed xatirinə tezliklə həll eləsin, xəstələrə şifa versin, borcu olanların borcun xəzane-i qeybindən əda eləsin inşallah. Allah
bütün mümin, müminat, müslümat, bu eləyənlərin, ziyarətdə olanların, xüsusən həcc əməlində olanların, əməllərin, duaların qəbul eləsin inşallah. Arzu eləyənlərə də qismət eləsin. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.